Konağımız Turan İnformasiya Agentliyinin siyasi redaksiyasının redaktoru Şahin Hacıyevdir. Studiyamıza hoş gəlibsiniz. Salam Məlik. Studiyada mən Tapdıq Fəradoğluyam. Bugünkü mövzumuz Rusiya Prezidentinin Azərbaycana səfəri ilə bağlıdır. Rusiya Prezidentinin Azərbaycana səfəri iki tərəfli münasibətlərdə nəyi dəyişə bilər? Rusiya Prezidentinin səfəri ilk növbədə heç nəyi dəyişməyəcək. Rusiyanın siyasəti regionda ondan ibarətdir ki, öz təsirini mümkün qədər artırsın, eyni zamanda Qərbin və ilk növbədə Amerikanın təsirini azaltsın. Bu, Rusiyanın uzun illər müəyyən edilmiş və həyata keçirdiyi siyasətdir. Bu mənada bir şey dəyişməyəcək. Eyni zamanda gündəlikdə olan məsələlər, iki tərəfli məsələlər müzakirə eləyəcək, müzakirə olunacaq və bunlarla bağlı hansısa bir qərarlar qəbul olunması gözləmək olar. İlk növbədə bu qaz məsələsidir və sərhədin delimitasiyasının tamamlanması. Amma ki, bunların heç birisi, belə deyək də, strateji əhəmiyyət kəsb eləmir. Nəzər alsaq ki, Azərbaycanın əsas məsələsi Ermənistanla olan konfliktdir, yəni Qarabağ məsələsi. Təbii ki, bu da gündəlikdə var və müzakirə ediləcək, amma ki, burada bir hansısa bir ciddi dəyişikliyi gözləmək düzgün olmasın. Qarabağ məsələsindən bağlı siz qeyd etdiniz. Sankt-Peterburq görüşündən sonra münasibətlərdə sanki bir gərginlik yaranmışdı. Azərbaycanın münasibətlər sistemindən bir, yəni, müxtəlif prioritetli bir hərəkətlər meydana gəlmişdi. Türkiyə ilə münasibətlərdə, Ukrayna ilə, Gürcüstanla münasibətlərdə, ümumiyyətlə qərb yönlülükdə artım hiss edilmişdi. Yəni, bu səfər iki tərəfli münasibətlərdə yaranan bu gərginliyə bir yenilik gətirə biləcəkmi, liberallıq gətirə biləcəkmi? Çətin. Gərginlik ona görə yarandı ki, Bakının belə deyək də, anlayışı, mövqeyi ondan ibarət ki, danışıqlar gedir, hansısa razılıq var və o həyata keçirilməlidir. Lakin Sankt-Peterburqda məlum oldu ki, Ermənistan dediyi sözdən dönür, qaçır və həyata keçirmir və buna görə də ona heç kim heç nə eləyə bilməz və onun arxasında duran Rusiyadır. Yəni, bu danışıqların qiymətini göstərir. Onu göstərir ki, əldə olunan razılaşma, hətta ilkin razılaşma varsa, o da pozula bilər və buna qarşı heç nə etmək olmur. Ona görə də gərginliyin səbəbi bundadır və indi də hal-hazırda vəziyyətin nə cür dəyişmək, nəyin hesabını dəyişmək, bunda bir yolu yoxdur, hələ ki görünmür. Azərbaycan səfər qabağı bir jest elədi. Qəbələ radiolokasiya stansiyasının borclarının 14,5 milyon borcunu bağışladı bir növ desək Rusiya. Yəni bu jestlərdən sonra münasibətlər sistemində bir yenilik yarana bilərmi? Eyni zamanda qaz müqaviləsində bağlı yeni sənəd imzalanacaqdır. Bu jestlər daha çox şəxsi səviyyədə mən qəbul edirəm. Yəni Ulyanovskda Heydər Əliyevin heykəlini açdılar, misal üçün. Bu da o biri tərəfin bir jesti idi və yaxud hansısa bir Rusiya şəhərində Heydər Əliyev adına küçə açdılar. Nə olsun? Burada söhbət əgər dövlət maraqlarından, geopolitik məsələlərdən gedirsə, belə şeylər, belə problemlər jestlə həll olunur. Bunların təsir edici, dəyişdirən faktor dövlət marağıdır. Onlar da ki, hal-hazırda Azərbaycanın əlində elə bir imkan yoxdur. Qaz məlumdur ki, Azərbaycan çalışır qazı istifadə eləsin, belə deyək də, böyük dövlətləri öz tərəfinə çəkmək üçün. Konkret olaraq Rusiya ilə Azərbaycan bildirib ki, daha doğrusu işarə edib ki, Rusiya qaz sata bilər, bəlkə də qazın hamısını. Onu Qarabağ məsələsində dəstəkləsə. Lakin Moskva buna müsbət cavab verir. Deməli, hətta Azərbaycanın analoqu olmayan həcmdə olan qazı da buna kifayət deyil. O ki, qaldı digər məsələlər, Azərbaycanın əlində elə bir başqa imkan yoxdur ondan istifadə eləsin. Yəni, neftin taleyi həll olunub, Bakı Ceyhandır, başqa bir şey də qalmır. Azərbaycanın belə bir jestindən sonra qazın hamısını Rusiya satmaq imkanları ola bilər. Bundan sonra Sankt-Peterburq görüşü oldu və Sankt-Peterburqda Rusiya faktiki olaraq Madrid prosesinin əksinə getdiyini bəyan etdi. Yəni, mərhələli həll prinsipindən
əleyhinə çıxdı, Rusiyanın, Ermənistanın mövqeyini müdafiə elədi. İndi isə bu səfərdən sonra ATƏT-in Minsk qrupunun həmsədirləri yenidən Azərbaycana gələcəkdir. Yəni bu görünür ki, buradakı bu gərginliyi aradan qaldırılmasına bu səfərin bir rol olacaqdır. Siz necə baxırsınız? Yəqin ki, hansı bir gərginlik aradan qalxacaq. Bu da təbiidir. Söhbət ondadır ki, problem ümumən, prinsipal şəkildə həll olunur ya yox. Bax, bu olmayacaq. Söhbət, mən gər ki, bir qədər yanaşma burada başqa olmalıdır. Yəni, Azərbaycanda Bakıdan problemə sırf Bakının Azərbaycan problemi və Qarabağ məsələsi həlli kimi baxırlar. Rusiya isə böyük dövlətdir. Onun marağı, onun problemləri müxtəlifdir və bəlkə də Azərbaycanda hansısa məsələni həll eləyəndə eyni zamanda o özünün Amerika ilə problemi, tutalım İran, eyni zamanda Avropa ilə problemi, Nabukko, eyni zamanda Qafqazda, Gürcüstan, Şimali Qafqaz, eyni zamanda İran nüvə obyekti, nüvə silahı, Xəzər dənizi, Türkmənistan və s. Moskvanın yanaşması böyük dövlətin yanaşmasıdır və onun üçün hansısa bir bizim üçün dünya əhəmiyyətli əsas olan bir məsələ Rusiya üçün böyük dövlət olduğuna görə ikinci və üçüncü dərəcəli məsələ ola bilər. Siz böyük maraqlardan danışdınız. Təbii ki, Moskvanın maraqları qarşısında Vaşinqtonun maraqları da var regionda. Xüsusilə də Əfqanistana yolun açılması, tranzit yolların onların nəzarətində olması, Avropa İttifaqının öz maraqları var. Yəni, bu Amerika və Avropanın maraqları təbii ki, üst-üstə düşür, eyni zamanda Türkiyənin və Rusiya maraqları. Burada hansı daha mütərəqqidir, Azərbaycana, regiona hansı daha faydalıdır? Burada bir mənalı cavab vermək mümkün deyil. Əsas ona görə ki, hər bir bu tərəf, ölkə və yaxud Avropa ölkələri, Rusiya, Türkiyə, bunların təsiri, maraqları xeyli fərqlənir. Yəni, Amerika bir problemi həll eləyəndə, onun belə deyək də, prioritetləri birdir. Rusiyanın həmin problemi həll eləyəndə prioritetləri tamamilə başqa ola bilər və əslində də belədir. Ona görə də bilirsiniz, o konkret danışsaq, misal üçün, Azərbaycandan burada məsələ ondan ibarətdir ki, bizim məsələ Vaşinqtondan bir cür görünür, Moskvadan başqa cür və əgər biz yenə də həll olunmadan danışırıqsa, bu maraqlar üst-üstə düşməlidir. Üst-üstə düşməyəndə onlar həll olunmur. Yenə qayıdaq Qarabağ probleminə. Medvedevin səfərindən sonra danışıqlar prosesində bir yenilik, bir artım, sürət və yaxud bir müsbət həll variantı halları müşahidə edilə bilərmi? Azərbaycan üçün ən müsbət hal nəticə ondan ibarətdir ki, təbii ki, qeyri-rəsmi Moskvadan bildirsinlər ki, siz sabah müharibəni başlaya bilərsiniz və biz bu konfliktə qarışmayacaq. Bu, Azərbaycan üçün maksimumdur. Amma ki, belə cavabı almaq üçün Moskvanın belə deyək də xətrini almaq lazımdır. Bax, söhbət ondan gedir ki, nəyinə, nəyin hesabına? 500-300 raketləri, məsələn, bu razılığı almağa bəs edərmi? Xeyr, o ticarətdir. O alverdi. Bu heç bir şey vermir. Yəni, söhbət ondan gedir ki, Azərbaycan müharibəni başlasa və müsbət onu bitirsə, Ermənistan darmadağın olur. Ermənistan darmadağın olanda Rusiyanın Qafqazda mövqələri xeyli zəifləyir və o demək ki, Rusiya Qafqazdan gedir. Ona görə də Rusiya buna imkan vermir. Yəni, müsbət heç bir nəticə əldə olunmayacaq, belə görmüşüm. Müsbət, belə deyək, müsbət bax ondan ibarətdir ki, Moskvadan həmin razılıq alınsın, o da yaqın ki, belə ola bilər. Onlar deyəcəklər ki, gedirsiniz, əsgəranı keçmirsiniz, 3 rayonu, 5 rayonu boşaldırsınız, sonra da yavaş-yavaş ermənilərlə danışırsınız, razılığa gəlirsiniz ki, onlar oradan qovmursunuz. Onlar orada qalırlar, sizin torbaqlar azad edirlər, sonra da indi baxarıq əhəlinizin qayıtmasına və s. s. Yəni, siyasi alver, siyasi danışıqlar bu cür aparılır. Bəs Xəzərlə bağlı məsələlərdə nə ola bilər yenilik? Xəzərlə bağlı iki tərəfli danışıqlar ondan ibarət ola bilər ki, Türkmənistandan Azərbaycana neft kəməri çəkiləcək, yedə çəkilməyəcək. Yəni, Trans-Xəzər. Bunu, belə deyək də, Rusiya onun qarşısını almağa elə bir ciddi imkanı yoxdur, amma ki,
problem yarada bilər. Və onun da söhbət gənə də gedir çıxır Nabokko'nun həll olunmasına. Yəni Nabokko olacaq ya yox. Təbii ki Rusiya bunu istəmir. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Studiyada Turan İnformasiya Agentliyinin siyasi redaksiyasının redaktoru Şahin Acıyev idi. Aparıcı mən Tapdıq Fəradoğlu. Sağ olun.